Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz yeni növbəti bağlamamızdır. Artıq bizdədir, gəlib çatıb və bu bağlamada kompüter ramı olmalıdır. Qablaşdırma qani edicidir. Bilmirəm içərisindəki bu plata nə vəziyyətdədir. Sizin də gözünüzün qarşısında bağlamanı açaq, görək içərisində, daha doğrusu paketi açaq, görək içərisində vəziyyət nə yerdədir. Ram gördüyünüz kimi təzə ramdır, işlənmiş ram deyil. Əgər mən bunu axtarsaydım Azərbaycanda, paytaxtda və rayonumuzda axtarsaydım, bunun mənə işlənmişin təklif eləyərdilər, yaxud da haradasa ambarda qalmış köhnə bir ram platası təklif eləyərdilər. Amma gördüyünüz kimi bu plomb adlandıraqda, plomblu şəkildə təzə vəziyyətdədir. Düzdür, elə də ucuz olmadı. Hər halda buradakından yəqin ki, mənə burada daha baha qiymətə satardılar. Həm də dediyim kimi açıq şəkildə, bəlkə də işlənmişini. Çin dilində olsa da şəkilləri maraqlı oldu. Bu da bizim ramımız. Mən çox ehtiyat eləyirdim ki, bu plata yolda sına bilər, amma məhz belə karton qutunun və qabartıqlı polietilin flyonkanın sayəsində, həmçinin özünün qabı sayəsində çox salamat vəziyyətdə gəlib çıxıb. Amma o biri ram, gördüyüm ramlardan, istifadə etdiyim ramlardan çox densizdir. Hər halda mənə onun gücü lazımdır. Və bir də indi mənim kompüterimə, köhnə kompüterimə uyğunluğu ki, bu da DDR2 slotuna düşməsidir. Nəysə, mal keyfiyyətcə xoşuma gəlir və videonun aşağısında, video haqqında məlumatlar hissəsində bu ramın işləyib-işləməməsini yazacağam. Oradan bunun aqibətinin necə olduğunu öyrənə bilərsiniz. Həmçinin linki əlavə edərəm ki, əgər siz də istəsəniz, o satıcıdan mallar sipariş verə bilərsiniz. Mən hələ ki, bəyənirəm. Siz də bəyənirsinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Və abunə yazılmaq istəsəniz, yazıla bilərsiniz. Sağ olun, Allah amanında.